Deməli istədiyimiz nədir? Burada find'i göstərdi, filter. Yox, filter'i göstərdi, find'i izah edir indi. Find. Aha. Deməli yazırıq bura nə? Array'ımız yine yuxarıda var, bax buradadır görürsən. Bunları bağlayaq. Okay. Array'ımız yuxarıdadır görürsən. İndi nə edirik? Gəlirik bunun içərisinə. Yazırıq bura. Mən istəyirəm ki bunun içərisindəki ilk tək ədədi tapım. Bayağıca tədədi tapmışdım. Belə deyə də tutaq ki, axtardığım elementlerden yalnız birincisində, yəni ilk bu şərti kim ödürsə onu, onu alım. Aydın da mı? Başa düşdü mü? Bax, bayaq olan dedik ki, bunun içərisində şeydə, filtrdə cütləri çıxar şərtini yazdı. Bən, bütün cütləri çıxardır da, düzdür mü? Amma mən istəyirəm ki, ilk cütə çıxartsın. Bayaq da ilk təki çıxartsın. Aydın da mı? Başa düşdü? İstədiyim aha budur. Ekran görsənir də yəqin ki. Görsənir. Bunun için yazıram var. Deməli tək bərabərdir. My array nöqtə find. Görsən. Aha. Find. Və bunu yazdıqdan sonra gəlirik. Yenə də bunun içərisində bir dənə argument qəbul argument olarak bir tane function kabul edilir ve yine de value ve indeksi gönderir. Array function yazıram, blokat bağlayıram ve bunun içerisine yine de console logumu vererek console.log yine de v ve i'ni veririm bunun içerisine göre bize ne netice çıxardır. V ile i'ni verdikdə yine de elementlerimiz ekranda yazılmış oldu. Aydın mı? Deməli v ve i okey. İndi ne edirəm? Yine de filterdəkinə bənziyir. Yani filterdən istifadəsi çox bənzərdir. Və buraya yazıram ki console.log tək. Tək ədədə verirəm konsola. Bax bir dana undefined olaraq dəyər qaytardı. Düzdür mü? Nəyə görə? Çünki bunun heç bir nəticəsi yoxdur da. Yəni return heç nə return eləməmişəm. Gəlirəm bunun içinə yazıram return nə şərtimi yazıram. Cüt tək ədəd hansıdır? Deməli A'nın, yox, V'nin 2'ye modu fərqlidir, 0 olmalıdır. Aydın mı? Doğrudur. Görək şərtimizi ödəyən ilk element hansıdır? Şərtimizi ödəyən ilk element 3'dür. Görürsən mi? Həqiqətən də 3'dür. Bak, bu yox, bu yox, bu. Aydın da. Gördün mü? Bak, bu da 3 çıxıb da 3. Gördün? Və 3'ü tapdıqdan sonra, bak, fikir ver. Da 5, 9, 92, 13'ü yoxlamadı. Görsən mi? 3'ü tapdıqdan sonra da dayandırdı. Return verməsən, bu davam eləyir. Axıra qədər gedir. Düzdür mü? Amma return hmm verəndə isə 3'ü tapdığında dayanır. Aydın oldu mu? Başa düşdün? Find nə iş görür? Demək, axtardığımız ilk elementi bizə qaytarır. Yəni, axtardığımız şərti ödəyən ilk elementi bizə qaytarır. Məsəl üçün, ən çox maaş alan və yaxud da yaşı ən böyük olan əməkdaşımız, məsəl üçün, bunu tapa bilərsən və yaxud da hər hansı bir şərtdə tutaq işi ən birinci icra eləyən əməkdaş. Başa düşdün mü? Bunları bu cür tapmağımız mümkündür. Okey? İndi nə edək? Bunun yenidə array funksiyasından yazılışı var. Onu da göstərim. Yazırıq bura sadəcə nə? Haradadır? Bunun içərisinə yazırıq. Yəni buranı B ox işarəsini qoyuruq. Bunu da buradan silib bura gətiririk. Belə atırıq və burada da V-ni də silərik. Hətta V belə, I belə ehtiyacımız yoxdur. Yəni deyirəm ki, value-nun içərisində bu şərt ödəyən element 3-dür həqiqətən və 3-ü də qaytarmış olur. Aydın mı? Başa düşdün. Burada başqa şərt də yaza bilərik. Yəni and-lə, or-lə və yaxud da hər hansı bir funksiya ilə başqa şərt də yaza bilərik. Okey? Sual var nəsə? Yox, qeyd eləmir, tamam. Tamam. Bu bizim, deməli, array funksiyamız. Daha doğrusu find funksiyonumuz. Bundan əlavə bir də elementimizi, yəni verilən matrisi, yəni massivi sıralamaq var. Onu göstərim, yəni nizamlama. Nizamlama deyəndə nə nəzərdə tutulur? Birinci ona gəlim, göz yazdırayım. Bax, normalda əgər bu rəqəmlərdən ibarət olsaydı, bayağı yazıram bura. Eynisini yazıram aşağıya. Rəqəmlərdir sırf, bax. 3 var, 4 var, 3 var, 1 var, 7 var, 9 var. Kifayətdir məncə. Aşağıda indi bir dənə gəlirəm aşağı hissəyə. Aşağıda indi bir dənə nizamlama edəcəm. Yazıram ki my array nöqtə buraya bağlanmır.
My array nokta sort nizamla nizamla my array'da ekrana verək console nokta log my array 1 3 4 7 9 baxaq görək my array-imiz necədir bu formada görsənmi nizamladı düzdür bunun oxşarəsi my array-imizi sıraladı düzdürmü nə nədir Birdən dördə qədər, yəni əvvəl qarışıq formada idi, indi ekranı bu formada verdi. Tamam mı? Sual var nəsə? Səsim gəlir? Gəlir. Okay. İndi nə edək? Bunu indi komentləri dəyişək. Yəni yuxarıdakını koment alaq, aşağıdakı ədədlərdən ibarətdir. Daha doğrusu rəqəmlərdən ibarətdir. İndi ədədlər verirəm. Ədədlər verəndə bax biraz dəyişiklik oldu. 13 görürsən, bax 3 5 56 yəni düzgün nizamlama getmədi. Fikir verirsən bilmirəm yoxsa yox. Görürsən? Dəyişim oldu. Amma nizamlama düzgün getmədi. Doğrudurmu? Axtarış düzgün getmədi. İndi bunu necə eləyəcək? Yəni böyük əməliyyatlar üzərində, böyük element, yəni ədədlər üzərində, rəqəmlər üzərində yox, ədədlər üzərində axtarış eləyəndə yenə bura bir dənə function yazırıq. Biri v-ni alır, e üzr istəyirəm. Biri minimum alır, biri maksimum alır. Və minimum, maksimum yazdıqdan sonra bunun qarşısına yazırıq ki, elementlərimizi. Elementimiz nədir? Əgər mən minimumdan maksimuma düzmək istəyirəm, yazıram minimum çıxılsın maksimum. Tamam mı? Minimumdan bu maksimuma düzəcək. Bax, 3, 5, 13, 56, 78, 92. Tamam mı? Tam tərsinə düzmək istəsəm, yazıram max, 3, minimum. Tamam mı? Aydın oldu. 92, 78, 56, 13. Bu da bizim nəyimizdir? Bu arada bu return oldu da. Yəqin ki, bilirsən də. Açıb izah eləməyə ehtiyac var bunu? Yox. Tamam. Bu nə ilə deyilə bir? Array-ımız, əgər ədədlər olarsa, bu da verilən suallardan biridir. Deyir ki, ədədlərdən ibarət bir array verilib. Rəqəm yox, ədədlərdən ibarət bir array verilib. Necə nizamlayarsan, bu formada nizamlanır. Aydın oldu mu? Yəni, birbaşa yazıb çağırılmır heç vaxtı. Yəni, buradakı kimi bax, birbaşa yazılıb çağıranda sırf rəqəmlər üçün keçərlidir bu. Yəni, bu sırf rəqəmlər üçün düzgün cavab qaytarır. Yəni, təxmini bildim ki, nə metodlar vardır, ən azından. Əla, sonra keçdi. Deməli, bura qədər okeydi. Sonra nə inirdik? Bir dəqiqə. Sonra şey keçdi, dedi, demişdim tablosu operatorlardan şeydən. Asinxronlar qalıb əslində bizdə. Onlar qalsın, o asinxronun ən azından deyirəm, hə, o qalsın. Gözləməyə gedən, gözləməyə getməyənlər də olar. Operatorlardan nə edirdin? Operatorlardan, əslində biraz işlətdim demək istədiklərimdə. Operatorlardan vurğu verəcəyimiz yer bir dənə belə bir şey. For operatorunda. Ümumiyyətcə, forun içərisində məsələn bir neçədən şərt. Bir dənə şərt olur forun içərisində adətən. Bir neçə şərt sən nə edəsən ki? Şərt bir dənə olur amma. Forun işləmə ardıcılığı budur da. For, başlanğıc nöqtə. Tutaq ki, let, i bərabərdir sıfırdan başlasın. İ kiçikdir, 10 olduqda işləsin. Və i plus plus. Forun işləmə sadə sintaksi budur. Və i-ni birdən başlayacaq, bu şərt turu olduğu halda çalışacaq və burada da i-nin qiyməti dəyişəcək. Aydınmı? Forun işləmə strukturu sadəcə bundan ibarətdir. Yəni, prostor mən desə də ki, məsələn, filan ədədin, iki mislinin, məsələn, tutaq ki, forun içərisindəki dövrün, İkinci ədədi 2 misli artır. Üçüncü ədədini belə eləmək deyib. 2 misli, gəl ədəyə işte. Birinci ədədi 2 misli artır. İkinci ədədi 4 misli artır. Bunu deyirsən də, düzdür mü? Ha, elə bir şeylər var. Əslində sən forun içərisində bunu tuta bilməzsən. İflər. Yəni, forun içərisində ifi də gətirib istədiyin kimi. İf necədir? İfin işlənmə şərti necədir? İfi gətirirsən, if, bir dənə şərt verirsən. Məsəl üçün, forun içərisində gəb elə eləyək. Tək ədədi tapaq yenə də. Onu 2 misli artırıb ekrana yazdıraq. Düzdür mü? Doğrudur. Bir dəqiqə, forum deyəndə, məsələn, hər hansı bir array-in ola bilər. Bəs, bəli. Yəni, onun üçün mən dedim ki, bayaqlar ikinci ədəd ola bilməz də bu array ola bilər hər hansı. Anladım.
Hı-hı. O qalsın, orada başlaşdım, ona eləyirəm. Yəni orada çətin bir şey yoxdur. Heç nə ən asan yeri deyil proqramlaşdırmanın. Tamam, bir dəqiqə videonu saxlayaq, bir dənə fikirləşək, görək. Bir dəqiqə, bir dənə funksiyonlara göz gəzdirək başdan. Bura JavaScript-i yekunlaşdıraq, tamam mı? Deməli, bir dənə qısa keçəcəm. Yazmışıq biz zaten bunu, düzdürmü? Deməli, nə deyək? Funksiyonlarımız var idi. Kodu göndərəcəm, yenə də sözlə deyim, çünki videoya baxanda. Funksiyonlarımız var idi. Dedik, funksiyonlarımız iki yerə bölünür. Qiymət... Səsim gəlir mi? Alo. Deməli, dedik, funksiyonlarımız var idi. Funksiyonlar iki yerə bölünür, əsasən başlanğıc olaraq. Argument qəbul etməyən funksiyalar, argument qəbul edən funksiyalar, düzdürmü? Argument qəbul edən funksiyalar burada argument olaraq qiymət göndərir və həmin o argumentlərdən içəridə istifadə eləyə bilirik. Doğrudur. Argumentlərin bir də default qiyməti var. Bura adətən yazılır. A bərabərdir 5. Yəni A-nın qiyməti göndərilməyəndə və yaxud da B-nin qiyməti göndərilməyəndə A-ya 5, B-yə də 6 mənimsədilir. Okey? İkinci tip funksiyalarımız qiymət qaytaran funksiyalar və qiymət qaytarmayan funksiyalardır. Qiymət qaytaran funksiyalar return açar sözü vasitəsilə qiymətlər qaytarılır, amma qiymət qaytarmayan funksiyalarda return açar sözü olmur. Okey? Sual var nəsə? Yaxşı. Okay. Qiymət qaytaran funksiyalarda return açar sözü yazıldıqdan sonra yazılan komandalar işləmir. Yəni mən bura nə qədər komanda yazdıramsa yazım, return-dan sonra artıq funksiyonu görmür. Bu belə. Bu bizim qiymət qaytaran funksiyalarımız. Daha doğrusu funksiyalarımız. Funksiyalar özü iki cür təyin oluna bilir. Deməli, function açar sözü vasitəsilə bir də array function şəklində. Aydındır mı? Function açar sözü vasitəsilə təyin edilən funksiyalar içərisində bir çox komponentlər saxlayır və əsas bəzi fərqlər var. İndi onu qısa olaraq deyəcəm. Birincisi, function açar sözü vasitəsilə təyin edilən funksiyalardır. Daha doğrusu, birinci ən sadəsi sintaks fərqi var array functionlar. Daha sadə formatda istifadə olunur. Görürsən, array functionlar bu cür təyin olunur. Aydındır mı? Əgər bir dənə argument qəbul edilirsə elə bu formada, əgər heç argument qəbul etmirsə bu formada ya da ki bu formada istifadə olunur. Aydındır? Argumentlər qəbul edilirsə bu formada istifadə olunur. Okey. Gövdələr də ola bilər bunların. Bax gövdələri bu formada ola bilər. Əgər təkcə bir dənə əməliyyatı return eləyəcəksə elə ox qoyub mötərizələrdən, yəni bloklardan istifadə etmədən nə edə bilərik? Birbaşa ox qoyub A plus B yaza bilərik. Bu nə edir? F-in içərisinə göndərilən A plus B-ni return edir. Okey, birinci əsas məsələsi sintaks fərqləridir. İkinci əsas fərqi bundan ibarətdir ki, function açar sözü vasitəsilə təyin edilən funksiyaların argumentlər listi olur, amma array funksiyonlarda argumentlər listi olmur. Bu bir arraydı, göndərilən argumentlər alır. Aydındır mı? Amma burada array funksiyonlarda argumentlər listi olmur. Okey mi? Sual var? Yox, bunlar... Tamam. Sonra, digər... Obyektlərin içərisində bunların zis açar sözü vasitəsilə tanımlanması, zis açar sözü ilə adi funksiya şəklində təyin edilən dəyişənlər, yəni adi funksiya formasında təyin edilmiş funksiyalar hər hansı bir obyektin içərisində olduqları halda zis dedikdə artıq həmən o obyektin içərisindəki elementi referans alırlar və nə edirlər? Oradan propertiləri götürürlər. Yəni zis.add deyəndə artıq nə olur? Əlini referans alır. Aydındır mı? Amma array funksiyonların bir zis deyilən bir argumenti yoxdur. Aydındır mı? Yəni, zis açar sözü ilə istifadə olunan bir argument olmadığına görə zis.add deyəndə bu bizə heç bir cavab qaytarmır. Aydındır? Property-dən gəlir. Bəli, property-dir. Onlar property-lər adlanır. Yəni, zis dediyimiz anda bu, belə deyək də, heç bir şey, yəni heç bir obyektə referans vermir. Daha doğrusu, referans verir, özündən yuxarıdakı funksiyon açar sözü ilə təyin edilmiş funksiyanı referans verir. Okey? Aydındır. Tamam, indi düşək aşağıya. Çağırılmasını da buradan kodları yazmışıq, burada çağırmışıq. Burada this, yəni hello əli çıxacaq, burada sadəcə hello çıxacaq, daha əli çıxmayacaq. Çünki nəyə görə? Bunun yuxarısında hər hansı bir funksiyon açar sözlə təyin edilmiş bir funksiya yoxdur. Okey mi? İndi keçək digər məsələyə. Digər funksiyalarımızda, array funksiyonundan digər funksiyalar arasındakı əsas fərqlərdən biri, adi funksiyaları bu formada təyin etdikdən sonra new açar sözü vasitəsilə onları çağırıb işlədə bilirdik, amma array funksiyonlardan new açar sözündən istifadə etməyə icazə vermir.
Tamam mı? Çünkü nəyə görə? Zaten mozesi yoxdursa, bu heç bir obyekt də törədə bilməz də. Çünki nəyə görə? Bu konstruktor, bunun konstruktoru yoxdur. Heç bir konstruktoru yoxdur. Tamam? Tamamdır. İkinci qayda bundan ibarətdir ki, yəni ikinci, digər, yəni son fərq bundan ibarətdir ki, zis açar sözü adi funksiya şəklində təyin edilmiş funksiyalarda iki dənə argumentləri təkrar olaraq adlandırmaq olur. A və A göndərəndə ikinci A birinci A'nı vurur. Yəni mən bura 3 və 2 göndərsəm, yenə bütün qiyməti A-ya mənim sədiləcək. Ya, aydındırmı? Amma error funksiyonlarda belə bir şeye yol verilmir. Deyir ki, A və A göndərəndə sıraz deyir ki, xəta verir. Aydındır? Yəni icazə vermir buna. Hə, adi funksiyalarda da buna icazə verməməsini təyin eləyə bilərik. Necə? Yuxarısına bu cür belə deyək də açar söz yazarıq ki, sən bir növ bu nə deməkdir JavaScript-də? JavaScript-də deyirik ki, özünü biraz ciddi, qayda-qanunlara sərt yanaşacaq şəkildə apar. Əgər bunu yazmasaq, bu yazılışa icazə verir bu. Tamam mı? Okey? Nə sual var? Ayrım bozulma. Yox. Sonra gəlir callback funksiyonlar və yaxud anonim funksiyonlar. Bu arada bunlar özləri belə anonim funksiyalardır. Baba, yuxarıda təyin etmişəm. Baba, bu. Bu özü anonim funksiyadır. Görürsən, heç bir adı yoxdur. Görürsən mi? Bunun adı yoxdur. Görürsən, normalde necədir? Function, funksiyanın adı, sonra argumentlər listi, düzdür. Amma burada heç bir ad təyin... Heç bir ad təyin edilmədiyinə görə, səsim gəlirmi? Gəlir. Bunda heç bir ad təyin edilmədiyinə görə, sadəcə FN function mənimsətdiyimizə görə bu anonim funksiyadır. Yəni adı yoxdur bunun. Aydındır? Okey. Sual var nəsə? Okey. Anonim funksiyalardan əlavə bir də callback funksiyonlar var. Onu biz burada göstərmişik. Ba F. Callback funksiyonlar nədir? Yəni geriyə çağırıla bilən funksiyalardır. Bax burada bir ədəd fn təyin eləmişik. Fn içərisində f adlı argument göndərmişik. Aşağıda f-i çağırmışıq. Burada da çağırmışıq. Təkallıda burada da console login içərisində çağırmışıq. Və aşağıda funksiyonu çağırdıqdan sonra funksiyonun içərisində bir ədəd callback göndərmişik. Görürsən, yəni bir ədəd argument olaraq bir ədəd funksiya göndərmişik və funksiyamızda konsola ya salam dünyanı verib, ya da ki, bizə salam dünyanı return edib. Hər iki variantdə ikisi də işlənəcək. Callback adına, bunun adına callback deyilməsinin səbəbi, yəni call çağırmaq, yəni işə salmaq, backdəki geri çağırmaq da, yəni bir növ geri çağırmaq mənasına gəlir. Aydındır mı? Yəni bu funksiyanı burada geri çağırırıq. Bu funksiyanı burada geri çağırırıq. Okey? Aydındır, okey. Tamam. Callbackləri ən sadə nümunə set timeout'un içərisində göstərilən nümunələrdir. Və buradakı kimi görürsən. Nə demişəm? Gördüm. Demişəm ki, set timeout'un içərisində bir ədəd funksiya var, hər 5 saniyədən bir işə düşür. Bundan əlavə bir də rekursiv funksiyalar var. Rekursiv funksiya nədir? Öz-özünü çağıran funksiyalar. Bax fn funksiyası var. A argumenti qəbul edib, console.log A verib, if A böyükdür 0 olduqda A-nın bir vahid kiçiyini göndərir hara? Funksiyanın içərisinə. Aydındırmı? Artıq nə olur burada? Nə baş verir burada? A ta ki sıfıra gəlib, ondan sıfıra gəlib çatana qədər icra olunmuş olur. Yəni öz-özünü çağıran funksiyalara nə deyirik? Biz rekursiv funksiyalar deyirik. Rekursiv, öz-özünü çağıran. Bundan başqa bir də asinxron, sinxron funksiyalar var. Asinxron funksiyası, bunlar yazdığımız hər biri. Bunun bu xaric, baba bu xaric, bütün funksiyalar əslində sinxrondur. Yəni ardıcıl yazsaq, bunlar bir-birini gözləyəcəklər, sinxrondur. Yəni biri icra olunmamış, ikincisi heç vaxt icra olunmaz. Amma asinxron funksiyalar nədir? Hansı icra olunub bitdisə ekrana nəticə çıxardır. Okey? Yəni tez bitənin nəticəsi ekranda görsənər. Məsəl üçün Axios-un postu kimi. Axios-da post göndərir deyə Zen deyincəyə qədər nə olurdu? Zen deyirdi ki, nəticəni gözləyirdi. İşdə düzdürmü? Altdakı, aşağıdakı funksiyalarda özü üçün işləyirdi də. Okey mi? Bu da şeydir. Bəli, bu da asinxrondur. Asinxron funksiyaları await açar sözü, async açar sözü ilə təyin edilər və yaxud da await açar sözü vasitəsilə də ona deyirlər nə? Gözlə. Tamam mı? Bundan əlavə bir də promise-lar var. Asinxron funksiyaların kökündə duran mexanizmlərdir. Asinxron funksiyalarla cüzi fərqləri var. Əsas fərqlərindən biri də asinxron funksiyalarda try-catch-in içərisində istifadə eləmək olduğu halda promise-ları try-catch-in içərisində istifadə eləmək çox çətindir. Yəni hətta demək olar mümkünsüz dərəcədədir. Aydındım. Ona görə promise-lardan daha çox müasir proqramlaşdırmada asinxron funksiyalardan istifadə edirlər. Hə, promise-lardan heç mi istifadə etmirlər? Xeyr, istifadə edirlər, amma yerinə bağlı olaraq. Sual var nəsə? Yox, yoxdur. Tamam.
Bunları alaq komentə, qaydaq onda React-a, React-a biraz da React-a göz gəzdirək. Okeymi? Okay. Deməli React-a başlayacağıq çox sadə hook-lardan. Hook-lar nədir? Hook-lar sənin əslində biraz belə deyək də gözü çox qorxmuşsan hook-lardan. Bu arada mənim burada bir ədəd React komponentim var. Səsim gəlir? State. Yox, hook-lardan başlayaq. Hələ state özü ya hook-dur da əslində. Tamam. State-lər özü hook-lar. Hook-lar deyirəm də elə hook-lar özü state-lər, state-lər özü hook-un bir növüdür da, hook-ların bir növüdür. Mat tərsinə bilirəm. Mən hook. Yox, hə, tərsinə. Ya. State-lər özü hook-lardan, hook-ların bir növüdür. Buna bu arada mən bunu alıram komentə, silirəm bura yazdığım bu məsələləri. Silməyəyət də burada yorumu bağlamaq üçün bir yer olsa onu bağlayardım ki, çünki sonradan mənim buna ehtiyacımız ola, ehtiyacım olacaq. Divi oldu. Divi almışam, prosto bağlayayım bir dəqiqə. Bağlamadı nəsə. Problem deyil. Məncə belə ola bilər bu maksimum. Öz işi də istəyir götürməsin. Problem deyil. Bu qalsın silərəm mən. Bu divin içərisində niyə mütərzə var idi? Mən satmadım. Komenti almışdım da ona görə. İndi etmək istədim. Hook-lar nədir? Hook-lar React-ın belə deyə də 16.8 versiyasından sonra gəldi əsasən. 16.6 versiyasından sonra. Məqsədi nədir? Əvvəl React-da hər hansı bir state yeniləndikdə və yaxud da hər hansı bir əməliyyat baş verdikdə müəyyən funksiyalar yazmaq olurdu. Bu class komponentlər üçün keçərlidir. Function komponentlərdə yox. Məsələn, component did mount, component did update deyilən belə deyək də metodlar vardı ki, bunlar component mount olunmadıqdan, belə deyək də render olunmadıqdan qabaq, render olunduqdan sonra və yaxud da hər hansı bir props dəyişdikdə da hər hansı bir state dəyişikliyə düşür. Buyur. Bu bizim prop state keçəndən sonra orada bir dənə life circle adında bir dənə bir dərs var. Life circle deyilən bir dərs mən keçmişəm onu. Yox, ümumiyyətlə şeydə reaksiyanın özündə prop state sonra gəlir life circle idi desəm. O şeyin render məqsəd. Deyirəm məsələn state. O deyir, məsələn, state-də bunu işlədirsən, bu neçə dəfə render olunur və ya bu cavab ödənən, belə bir suallar mənə verilmişdir. Bəli, var. Aha, elə bir mövzular var. O mövzularda, əslində, hook-lar bölməsində o mövzulara aydınlıq gətiririk də biz elə zatən. Tamam. Tamam, davam eləyəkmi? Aha. Okey, indi harada qaldı? Deməli, bunlar nədir? Burada da bu arada state hook-lar var. Qobları da silin. Bunlar mənə lazım deyil. Bunlar da mənə lazım deyil. Bu da mənə lazım deyil. Hələ ki, bu da lazım deyil. Birazdan izah elədikcə əlavə eləyəcəm. Tamam. İzah elədikcə bunu əlavə eləyəcəm. Gələk deməli nə eləyək? İlk olaraq mən Life Circle əslində hook-ların içərisindədir. İndi onu izah elədikcə göstərəcək ki, nə deməkdir? Bu neçə dəfə render olunur? Bir dəfə mi, iki dəfə mi, on dəfə mi, beş dəfə mi və s. və ilə axır. Okey? Hook-ların əsasən bir neçədən use effect-lər var, use content-lər var, use ref-lər var, use reducer-lər var, use callback var, use memoir var, sonra custom hook-lar yaza bilərik biz, yəni çoxdur hook-ların növləri. Ən çox istifadə olunan use state-dir, use effect-dir, sonra use content-dən və use ref-dən daha çox istifadə olunur. Hə, bu arada Redux-ın təməlində duran komponentlərdən biri də reducer-dir, hansı ki biz onu bu hook-larda da keçəm. Bir növ hook-ları əgər sən yaxşı bilsən, onu deyim və idarə etməyə bilsən, Redux-a sənin heç vaxt ehtiyacın olmaya bilər. Yəni, bilmək istəyirsən səyə. Bunun layihələrdə işlədə bilərlər və inkar eləmirəm. Zatən hook-ları anlasan, redux sözü gəlir. Redux bir növ hook-lar olmadığı üçün bir sözüm idi. Aydındırmı? Artıq üçə hook-lar var deyə redux-a heç bir yer, bir çox yerdə gərək yoxdur. Zatən redux-ın təməlində duran məntiq deyil. Hook-larda istifadə olunan məntiq redux-ın təməlində duran məntiqlərdən biridir. Tamam, hook-ları anlamaq üçün state-lərdən başlayaq. Hook-ların ən sadə növü state-lər. Bir şey deyim, state-lər nə işə yarayır? Gəlin də onu izah eləyək. Mənim bir ədəd burada çox sadə. Bu arada bunu da xarici intervyulardan birində vermişdilər. React intervyularının birində çox sadə bir nümunədir. Mənim bir ədəd burada let S dəyişənim var, A dəyişənim var. Bərabərdir sıfıra.
Okay. Hı-hı. Burada bir adet P komponentim var. P ve P'nin oy. P, P'nin içerisine A'nı yazıblar. Tamam mı? Hı-hı. Okay. Ve A'nı yazdıqdan sonra istediği nədir? Deyir ki, bura bir dana button qoyulub. Button. Bunun adı minusdur. Bir dana button qoyulub. Bunun adı plusdur. Görək. Plus minus. Okay. İndi ne edəcəyik? Etdiyimiz iş bundan ibarətdir. Deyir ki, burada yazın. Mərkəzi yazın. Gözümə pis dəyir nəsən. Okay. Deməli deyir ki, buna minusa klik eləyəndə bu azalmalıdır, plusa klik eləyəndə bu artmalıdır. Tamam mı? Hı-hı. Mən bunun üçün bir ədəd function təyin edirəm. Gəlirəm, deməli, hara? Elə komponentin içərisinə bir ədəd function təyin edirəm. Functionımız nədir? Functionımız bundan ibarət olsun ki, tutaq ki, artır və azalt functionı. Onun üçün yazıram, constant artır. Artır functionı callback'dir bir dənə, array functiondur və edəcəyi iş yalnız bundan ibarətdir. Const st yazmalıyam. A plus plus. Həqiqətən A'nın qiymətini azaldır da, bu düzdür mü? Və bir də azalt var. Azalt da nədir? Azalt da A minus minus eləməli də, düzdür. A minus minus. Sual var bura qədər? Yox. Okay. İndi gəlib eventlər mövzusuyla bunu izah eləməli. Deməli, eventlər var. Button'a klik olanda on, klik. Bu event on, klik. Əgər deyirəm, minusa klik eləyəndə azalt işləsin. Azalt. Minusa klik eləyəndə azalt işləsin. Button'a klik eləyəndə on, klik. Plusa da klik eləyəndə artır işləsin. Tamam mı? Görək həqiqətən artır azaldacaq. Konsola yazdırım. Konsol. Elə eləmiyək. Artırandan sonra konsola A'nı yazsın. Konsol.log A. Düzdür. Eyni şeyi gətirib konsol.log azalda da yazaq. Görək elə işləyir mi yoxsa yox. Deməli nə deyim? Dedim artırı işə sal, azaltı işə sal. Görək işləyir mi? Refresh eləyək. Minusa vururam. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5. Plusa vururam. Artırdı, düzdür mü? İşləyir mi funksiyamız? Hı-hı. İşləyir, okay. Düzdür mü? Amma baxmayaraq ki, mən A'nı bura bağlamışam P'nin arasında. Yəni, bu sıfır A'nın qiymətidir. A'nın qiymətini dəyişmə, A'nın qiyməti oldu 1. Burada dəyişdi. Deməli, A'nın qiyməti həqiqətən artdı. Amma Hı-hı. User interface-ə çıxmadı. Niyə çıxmadı? Çünkü React hələ bu dəyişiklikdən xəbərsizdir. React bu dəyişiklikdən xəbərsizdir. Bu virtual DOM'a gedib çıxır. Heç virtual DOM'ların içərisində girməyəcəm bu dəfə. Çox sadə yanaşacağım. Eğer sən, çox sadə, user interface-də hər hansı bir dəyişikliyi avtomatik olaraq edilməsini istəyirsənsə, avtomatik bu A dəyişənini state tipində qoymalısan. Tamam mı? State tipində qoymalısan. Bunun üçün də nə edirsən? State tipində qoymaq üçün use state deməli hookundan istifadə olunur. Use state hookundan. Use state hook, hookların birincisi. State-lər dəyişəndə, belə deyək də, onu bir növ React-da xəbər vermək üçün istifadə olunan, belə deyək də, hook-a deyirik use state. Hooklar bir növ eventlərə bənzəyir. Elə bir budinlik qurubsan. Deyirsən ki, state dəyişəndə filan iş yox. Bu şey olanda filan iş yox. Ardın, aydındır. Başlaşdın mı? Onun üçün yazıram. Gəlirəm, use state hookunu əlavə etmək üçün gəlirəm bura bir dənə vergül qoyuram, mötərizanı açıram, yazıram. Use state. Use state. Tamam mı? Tamam. Uh-huh. İndi gəlirəm, A'nı bir state tipində dəyişən təyin etməliyəm. A'nı state tipində təyin etmək üçün bunu silirəm və yazıram. Kvadrat mötərizanın içərisində iki dənə argument qəbul edir. Biri. State-in özü, yəni A'nın özü. İkinci isə A'nın qiymətini dəyişəcək olan funksiya. Yazıram fn. Adına da fn deyirəm. Destructing əməliyyatıdır. Use state-dən return olaraq bizə iki dənə element gəlir. Bir dənə state-in özü, bir də onun funksiyası. Aydındır mı? Bərabərdir use state. Bax görürsən, artıq use state deməli mən bunu nə edim? Mən bu dəyişənləri use state-dən destructing elədim. A'ya mənimsətdim gələn birinci elementi, F'nə mənimsətdim nəyi? Gələn ikinci elementi. Sual var nəsən? Yox, aydın oldu. Tamam. İndi yenə də render eləyək.
plusu vururam. Azaldı, none elədi bu arada. None, hə. Başlanğıc olaraq state-ə qiymət verməyi unutmuşam. Başlanğıc olaraq da mən də deyirəm sıfırdan başlasın. Bu state sıfırdan başlasın. Okey. Refresh elədim, səhifəni refresh elədim. Görək elə, bax, sıfır. Görürsən, sıfır oldu bu. Aydındır mı? İndi mən nə edəcəm? Mən deyəcəm ki, A-nın qiyməti yenə də artır. Bax, plus elədim, A oldu 1. Amma hələ də xəbər, baxmayaraq ki, state tipində təyin etmişəm. Amma hələ də A-nın bundan xəbəri yoxdur. Yəni, React-ın hələ də xəbəri yoxdur. State olaraq təyin etməyimə baxmayaraq, React-ın hələ də xəbəri yoxdur bundan. A-nın qiymətini burada artırdım. Artıq bunu React-a xəbər vermək üçün mən A-nı təyin edərkən istifadə elədim ikinci funksiyadan, yəni bu FN-dən istifadə etməliyəm. Deməliyəm ki, FN içərisinə göndər A-nın təzə qiymətini. Aydındır mı? Başa düşdün? Eyni şeyi aşağıya da keçirdirəm. Deyirəm, FN-in içərisinə göndər A-nın təzə qiymətini. Bu çağırıldığında, yəni ikinci funksiya çağırıldığında React elə bir növ özünə gəlir ki, aha, state-də dəyişiklik var, mən bunu artıq real doma, yəni ekrana çıxartmalıyam. Səhifəni refresh eləyək, plusu basıram, bax, qiymət burada da dəyişdi, burada da. Bir dənə də basıram, burada da dəyişdi, burada da. Bir dənə də basıram, burada da dəyişdi, burada da. Minusu basıram, eyni şey. Aydın oldu mu? State-in məqsədini anladın mı? Aydın da, aydın. State nə üçündür deməli? Yəni, hər hansı bir virtual domdakı məntiqi, yəni UI-ya çıxartmaq istədiyim datanı. Virtual domu zadı heç qatma bunun içərisində. Hər hansı bir informasiyanı user interface-də real time olaraq və yaxud da bayaq dediyin kimi live circle olaraq göstərmək üçün. Bu qədər sadədir bu iş. Yəni, bu qədər sadədir ki, nədir? Real time-də olan, şeydə olan datanı, necə deyim, hər hansı bir dəyişəndə olan datanı ekranda göstərmək üçündür. Aydındır mı? Sual var. Müxtəlif situasiyalarda. Hansı situasiyalarda? Misal üçün. Tak ki, yəni təkcə belə, yəni 10 klik deyil də bu cürbəsində. Nə fərqi var ki, harada ki bunu dəyişdin, harada ki bunu da FN-i çağırdın, ekrana informasiya çıxacaq. Yəni, bunun ən sadə situasiyası budur. Elə ən mürəkkəbi də budur. Yəni, bir də mürəkkəb denən əl. Bunu anlamışsansa, bunun hər birini anlamış olmalısın sən. Buyur denən, görüm nəyi deyirsən? Məsələn, adicən deyirsən, state-i props kimi ötürmək ya da ki... State-i props kimi ötürmək olmur. State-i props kimi ötürmək başqa bir şeydir. Propslarla state-lər arasında heç bir əlaqə yoxdur. Yəni, bilmək istəyirsənsə, propsla state arasında yaxından uzaqdan əlaqə yoxdur. Tam fərqli-fərqli anlayışlardır. Yəni, bunları sən niyə bir yerdə tutursan? React-ın əsas anlayışlarından biridir, düzdür. Yəni, bunu heç kim inkar eləmir. Amma state-lərlə propslar arasında yaxından uzaqdan belə qohumluq əlaqəsi yoxdur. Tək ortaq nöqtələri hər ikisi React-da olmasıdır. Aydın mı? Belə deyilə, React-ın bu DOM məntiqi var. Mən belə başa düşünəm ki, biz bunu adi JavaScript-də edəndə, yəni adi DOM-da yazıb ki, inner HTML nöqtə şeydə bu ikinin olduğu yer var idi. Bəli, ora. Şey, button, aysa button nöqtə inner HTML filan funksiya. Deyim, elə yazacaq da. Bəli. Add event listener elə yazırdıq da, button 10 klik olunan da şey olsun. İndi buradakı DOM məntiqdə oradan çıxır ki, belə başa düşürəm ki, yəni bu React-da DOM məntiqi qurur və bu DOM məntiqinin özü tələb edir ki, state-də bir şey yaransın. DOM, yox. React bax belə bir şeydir. Deyir ki, əgər sən nəyisə ekranda çıxardacaqsansa, əgər nəyisə ekranda çıxardacaqsansa, yəni, real olaraq, ha, bax, A birbaşa çıxırdı bayaqlar, görsən, amma dəyişikliklər görsənmirdi. Yəni, real olaraq, yəni dəyişikliklərin real time olaraq ekranda görsənməsini istəyirsənsə, nə eləməlisən? Mütləqdir ki, o dəyişəni state-ə qoyub və state-in içərisində render eləməlisən. Aydın mı? Bunun üçün də use state hook-dan istifadə, bəli, use state deyilən hook-dan istifadə edirik. Və neyin eləyirik? O use state deyilən hook da nə işə yarayır? Bizim hər dəfə baş verən dəyişikliklərimizi ekranda göstərir. Tamam, tamam. Aydındır. Deməli, burada da sən dəyişən kimi bu state-i təyin edin, birinci dəyişən təyin edin, sonra da onu ekrana çıxaran funksiyanı. Bəli. Hooklardan belə deyə də ən çox istifadə eləyəcəyin hook. Hə, təbii ki, hamısını bilsən daha yaxşıdır, yerinə görə istifadə eləyəsən. Amma başlanğıc olaraq heç mən sənə deyərdim ki, Redux-a filan girmək yerinə iki dənə hook öyrən, use state ilə use effekti tam öyrən,
Use state, use effect'i. Hatta bir de use context'i de öğren. Eybi yoktu. Yani bir şey problem değil. Üçünü öğren bu üçünü. Bu üçünü öğrendikten Hı-hı. sonra sen bir bayağı gideceksin. Yani biz proyektler yazırıq. Proyektlerin bir çoxunda belə, hələ ki, yani yeterince de böyük proyektlerdir. Sadece hooklarla redux istifadə etmədən işimizi görürük biz. Aydındır mı? Ha, yani, məsələ nədir? Bu arada redux istifadə etmək də vacibat deyil ya, onu da sənə deyim. Eğer yeterince idare edə bilirsənsə, bir şeye ihtiyacı yoxdursa, niyə də onu qoşasan ora? Başa düşdün mü? Ve bu günleri bütün hookları tam bilir. Mesela use context bize redux'ın alternativi olarak görsənebilir. Veya da diğer hookları müxtəlif. Mesela için reducer bize redux'ın belə deyək də, alternativin bir alt parçasını verir. Rahatlıqla verir. Mən niyə redux'ı import edib her şeyi redux'ın içine atmalıyam? Komponentlerimi niyə də redux'dan asılı vəziyyətə salmalıyam? Yani buradaki məsələ bilsən nədir? Hə, köhnə proyektlerde okey, 16.8'e kadar olan proyektlerde redux istifadə olunub, support üçün məcbursan onu biləsən. Ama zaten oraya kadar redux yazılıb və funksiyalar hazırdır. Sadəcə actionları çağırıb istifadə edəcəksən. Actionlar nədir? Bu özü bir actiondur. Bax, bilmək istəyirsən sən. Fn özü bir action'dir. Elə bir burada action tətiklədim ki, sən neynə? Get komponentin dəyiş dəyərini. Anladın mı? Anladın? Bu hooklardan mən sənə deyərdim, use state nə, use effect'i tam anla, tam anla. Həqiqətən tam səmimi deyirəm. Verilən bütün taskları demək olar ki, aparacaqsın. Bir şeylerden sonra ehtiyac da olacaq bəzi state'lərə. Orada o şey belə deyək də, hardasa öyrənməyə başlaya bilərsən. Mən heç öyrənmə demirəm, ama təbii ki, indidən öyrən, ama zaman kriteriyası da nəzərə al. Zaman kriteriyası. Use effect'i, use effect'i işlətmək üçün necə bir şey yazacaq. İndi elə burada yazacaq, elə burada işlətəcək. Tamam. Tamam. Elə burada indi işlətəcək, görək elə use effect nə üçün istifadə olunur. Çox sadə nümunədən başlayıb gedəcək. Sonradan next davamı gələcək. Yəni də çox xahiş etsəm sənə bir dənə o yazdığımız proyektdə mənə o state məntiqini bir dənə izah edərsən, o da yazdığımız keçdə alınmır deyə. Ha, açıqdır. Yox, aslında alınırdı, orada yerinə səhv qoymuşduq məsələ arasındadır. Ha, qlobala çıxarmamışdıq. Qlobala çıxartmamış. Təsəvvür lokal dəyişən yazmışıq, onu götürüb qlobala hər yerdən çatmasını istəyirik. Yəni bu orada React-dan günah yox idi. Orada bizim JavaScript olaraq proyekti səhv qurmağımızdaydı problem. Anladın mı? Aydın da. Yani orada şey, izah eləyənsi bir şey yoxdur aslında prinsipcə. Yeni restriklərimiz var. O sonra da sən nəyə görə? Burada məndə nəsə update istəyir kompüter. Onda da server nəsə təzələnmir. Bayaq deyil olmuşdu. Çıxış edirəm, çıxmır. Yəni elə olurdu məndə kompüter. Ona görə kompüterin özündən qaynaqlanır. Ola bilər aslında. Mən tövsiyem nədir? React'da bu arada təzə bir dənə versiyanın alt versiyalardan biri yenilənib. Tövsiyem budur ki, bir dənə də React'da render update verəsən. NPM update yazsan kifayətdir. NPM update versən kifayətdir məncə. Harada qalmışdıq? Use state anladın mı? Bak, use state əslində çox sadədir. Anladın mı bunu? State təyin edirsən. State təyin edirsən, sadəcə işə salırsan. Okey? Ha, burada okay. İki dənə state təyin eləyək. Bir dənə də B state olsun. O B state-ini də aşağıdan ekrana yazdım. Mənim yolda dəyişilməsi istədiyim dəyişən tutdu. Nədir? Sıfır deyildi təyin eləyək. Sıfırdır da. İndi aşağıda da bir də müəllifin adını yazmaq istəyirəm. Yuxarıdan müəllifin adını istəyirəm. Bura bir dənə input qoyam. Həm də ki, eyni zamanda eventləri sənə göstərmək istəyirəm. Aydın da. Bura bir dənə qutu qoyacam. Qutudan müəllifin adın. Hər dəfə qutuya klik eləməyəcəm heç. Hər dəfə on change olanda ekrana yazdıracağım. Tamam mı? Bunun için bir dənə let müəllif yazıram. Müəllif. Tamam mı? Bərabərdir. Bu arada buna da say deyək. Gəl. Say. Buna da deyək set say. Set say. Adətən bu cür istifadə olunur. Ona görə mən dedim. Başa düşdün mü? Say. Burada say. Bu set sayı falan hələ ki, belə deyək də, sənə çox dərinliyinə salmıram. Ən sadə istifadə üsulunu deyirəm sənə. Başa düşdün mü? Aydındır? Yəni ona, bunu əslində biraz da, belə deyək də, mürəkkəbləşdirmək olar. Yəni əslində proqram üçün sadə hala salıb, sənin üçün mürəkkəb eləmək olar. Onlardan ən sadəsi biri budur. Baba, bunu belə komentalaram, buranı minus minus yazaram.
Sonra bunu koment alaram, buranı plus plus yazaram. Yani o kadar istedim hissiz olsun ki tam olarak anlayasın. Aydın mı? Yani bunu məncə ona görə qaytaraq əvvəlki vəziyyətlərini. Ki addım addım olsun prosedurlar görəsən. Müəllif bərabərdir. Müəllif olaraq, default olaraq müəllifin adını boş təyin edirəm. Tamam. Müəllifin adı default olaraq boş təyin olunur. Hə, bu arada state olacağı üçün bunu nə yazıram? Kvadratın içərisində müəllif, vergül, set. Set, müəllif. Düz yazdım. Düz yazdım məncə. Bərabər nəyə? Use state. Qiymət olaraq bu dəfə də use state müəllifimiz nə alsın? Müəllifimiz bir dənə adam adı alsın ya da boş olsun. Hələ ki başlanğıc olaraq müəllifimizin adı yox. Ola bilər də düzdürmü? A is not defined və A-nı buna görədir. Burada da artıq say istifadə etməliyəm də. Tamam? A-nı bir də başqa harda? Səbəbi də burada istifadə etmişəm. Say. Bir də burada istifadə etmişəm. Say. Tamam. Okey. Bu aşağıdan, button aşağısından bir dənə HR çəkirəm. HR. HR. Və bunun aşağısından bir dənə H3 deyirəm. Yazıram ki, müəllif, 2 nöqtə, yuxarıdakı müəllif. Müəllif dəyişən. Nəsə sual var bura qədər? Müəllifimiz, hələ ki müəllifimizin adı yoxdur. İndi aşağıda bu H3-ün aşağı hissəsində bir dənə müəllif üçün input qutu qoyuram. Input. Input. Input üçün yazıram ki, adınızı yazın. Placeholder. Adınız. Tamam mı? Və görək necə alınır. İndi mən istəyirəm ki, inputa yazdığım elementlər müəllifin qarşısına düşsün. Yəni, bura əli yazsam, əli gəlsin avtomatik, bura düşsün. Tamam? Aydın oldu mu? Aydın oldu. İndi nə edəcəm? Burada da gəlirəm. Bunun içərisində də gəlirəm. Set müəllif var da, düzdür mü? Eventləri izah eləməyən ən rahat yollarından biri budur. Gəlirik bura. Deyirəm ki, bunun içərisində. On change olanda, on change, yəni bunun içərisi dəyişəndə, baba, bunun içərisində mən hər dəfə nəsə yazanda qiymət dəyişir axı. Doğrudur mu? Sonra onu deyirsən. On change olanda, necə? Eventdən asılı olaraq şey oldu, yəni state dəyişir, ona görə. Bəli, eventdən asılı olaraq state dəyişir, ona görə. Onu, bunu bir tabda buradan içəriyə keçirdirəm bu arada. Dedim, on change olanda... Bir dənə array function çağır, içərisinə E göndər, E eventimi bildirir mənim. Ox işarəsi qoydum və ox işarəsinin içərisinə çağırdım set müəllif və set müəllifin içərisinə də deyirəm ki, event.target.value. Bu nə deməkdir? Bu o deməkdir ki, mənim eventimdə, yəni inputumun içərisindəki qiyməti oraya göndər. Bax, yazıram. Əli. Gördün mü? Bura yazdıqca ora avtomatik çıxır. Görsən, Əliyev, Əli. Aydındır mı? Neyin ədim? Dedim ki, burada set dediyim anda, yəni bax, burada change dediyim anda nə iş gördü? E.target.value nə dedi mənə? E nədir? E nədir? Eventimdir də, yəni change-dir. Mən dedim ki, event dəyişəndə e.target.value, yəni bunun içərisindəki elementin value-sunu mənə göndər. Sual var nəsə? İndi keçirik bunun içərisinə. Use effect-dən. İndi use effect-i izah edəyəm. Use effect nədir? Hər dəfə müəyyən bir state və yaxud da hər dəfə funksiyam. Baba, bu funksiyamda. Yəni, funksiya dediyim şey əslində home-da, yəni komponentimdə. Nəsə dəyişiklik, yəni render yenidən işə düşəndə, baba, render yenidən işə düşəndə istifadə olunan hook-dur. Bu ikisini deyəcəm, yaşınlaşdıracam hook-larla. Kontekst teksti istəsən göstərərək, istəsən göstərmərək. Yəni, bu ikisini tam anla, bir dən dinlə mən. On change-də nə anlamadı, bir dən dinlə. Dinlə, on change-də nə anlamadı. On change demək, yox, mən bunu başa düşdüm. Yəni, sən bunu on change-də funksiya kimi yanaşdın. Tam o yeri funksiyanı bura yazdım da, bir də funksiyanı şey eləmədi, çağırmadı. Bunu başa düşdüm. Sənin burada on change elədiyində dəyişilən datan olub state. State-in qiyməti.
Ha, dəyişilən data bəli state-dir. Baba, set müəllif vasitəsilə elə bir. Mən bura yazdığım müəllif state-ini dəyişdim. Bəli, bəli. Baba, baba, yenə səsim kəsildi. Səsim gəlir. Yenə işlədi. Kəsildi bir də dünən. Bax, elə bir burdakı set müəllif vasitəsilə müəllif state-ini dəyişdim. Görürsənmi? Anladın? Müəllif state-ini də dəyişən kimi avtomatik o gəldi, burada çıxdı. Okeymi? Eyvallah. Tamam. Çətin bir şey yoxdur əslində, çox sadədir. Buyur. Və əslində çox asanlaşdırıblar işi, belə dediyim. Dəhşət çox asanlaşdırıblar. Əvvəl nə deyirdin? This.state.setState, nə bilim, get filan şey dəyiş. Yəni klass komponentlərlə mən bütün proyekti yazmışam başdan axıra. Təsəvvür elə 20 səhifəlik bir proyekti klass komponentlə yazdım. Yəni çox klasslarda o qədər artıq şeylər var idi ki, yəni function komponentlə yazmaq bizim işimizi çox asanlaşdırır. Mən function komponentləri sevmirəm. O solid prinsiplərin zadım burada rahat gözləyə bilmirəm də. Yəni bir növ belə deyək də TypeScript-dən gələn və bundan qabaq C++-dan gələn bir şey var, rahatlıq da. Yəni class-da hər şey rahatdır da. Amma function-la yazanda bu arada function komponent class komponentə görə daha sürətlidir. Ya onu da deyim, tövsiyələr hətta function komponentlə yazmaqdır. Amma məsələ nədir? Class komponentdən yazmaq mənim işimi rahatlaşdırır sadəcə. Yəni prinsip olaraq render olanda yenidən iş görür. Sadəcə mənim işimi rahatlaşdırdığı üçün, idarə etməmi rahatlaşdırdığı üçün mən bir növ özümü düşünüb class komponent seçirəm. Məsələn TypeScript-də falan daha rahatdır da idarə eləmə. Bura qədər nə sual var mı? Tamam. İndi bax, mən istəyirəm ki, səsim gəlir? Səsim gəlirmi? Gəlir. İndi ikinci izah eləyəcəyim hook. Da hookları bundan başqa izah eləməyəcəm. İki dənə hook izah eləyirəm. Biri use state. Anladın bunu? Anladım. İkinci use effect. İndi onu izah eləyirəm. Bura verdiyim mənim başlanğıc qiymətimdir. Salam versəm artıq ora salam çıxacaq. Sonra bura Əliyev, Əli versəm, artıq Əliyevə nə yazsam o çıxacaq ora. Okey. İndi keçək digər məsələyə. Digər məsələmiz use effect. Use effect. Use effect nədir? Use effect də bir hookdur. Use effect də bir hookdur. Məqsədi komponent hər dəfə render olanda İşə düşməkdir. Aydın oldu mu? Komponent hər dəfə render olanda. Nə zaman işə düşür? Komponent hər dəfə. Elə bir oturub gözləyir. Komponentimizdə nəsə dəyişiklik olan kimi işə düşür. Yəni, indi şərtlərimiz var. Orada nəsə dəyişiklik olan kiminin şərtləri var. İndi onu verəcəm. Çox sadədir. 3 dənə şərt var. Bütün hallarda render ol. Belə deyək də, yalnız bir dəfə render ol və yaxud da hər dəyişiklikdə render ol. Aydınlı mı? İndi onları icra eləyəcək. Deməli, konsolun içinə gəlirəm. Hanı konsol? Bax, bura gəlirəm. Use effect içərisində bir dənə callback function alır. Və bir dənə də array alır. Deməli, bax, use effect bu cür çağırılır. Use effect. Use effectin içərisində bir dənə callback function göndərirəm. Array tipində də array functiondur və bir dənə də array alır. Bu array yazmasan əgər. Array yazmayaq birinci. Bax, yadında saxla. Funksiya hər dəfə render olanda bunun içərisi işləyəcək. Bax, elə bir bu bilsən nədir? Hər dəfə klik eləndə deyirdim, filan işi gör. Belə bir şey deyirdim, hər dəfə klik eləyəndə, nə bilim, get bunu bir vahid artır. Event vermişdim burada. Əslində, hooklarda eventlər kimi bir şeydir. İndi bax, console.log. Bax, gör nə deyirəm. Məsəl üçün, nə idi funksiyanın adı? Bunun adı nədir? Home. Home çalışdı. Yazıram bura. Home render oldu. Belə bir konsola bir şey verirəm. Səsim gəlir mi? Gəlir, tamam. İndi bax, səhifəni refresh edirəm. Bax, home render olundu deyəcək mənə açılan kimi. Qaçsız, home render olundu, düzdür mü? Düzdür. İndi bax, buna bir dənə ad soyadı yazıram. Əli. Home render olundu. Görsən, home həqiqətən Əlidə ad dəyişəndə state dəyişdi. State dəyişən kimi render təzdən işə düşdü də, düzdür mü? Render işə düşən kimi use effect də çalışdı, dedi ki, home render olundu, düzdür, çıxdı 3 dəfə, görürsən,
Əliyev. Bax, hər simvola görə, hər dəyişikliyə görə nə oldu? Bir dəfə render olundu. Hakim, nəsə sual var burada? Yəni, home, əgər bura heç nə yazmasam, yəni ikinci argumenti yazmasam, ikinci argumenti yazmasam, home render olanda, hər dəfə home render olunduqca, nə olar bu? İşə düşər. Okay? Əgər bura, bu birinci yazmış. Bütün hallarda, yəni bunun üstünə komment nə yazıram? Bütün hallarda, yəni fərqi yoxdur. İndi hallar deyəndə nə nəzər? Yəni home hər dəfə, yəni render olanda heç bir şərt yoxlamadan icra olunur. Aydındırmı? Bütün hallarda işə düşür. Okey? Tamam. Bunu indi buradan gətirirəm. Eynisini kopyalayıram aşağıya. Eynisini kopyalayıram aşağıya. Yuxarıdakını alıram komentə. Yaddaşa verirəm, səhifəni refresh edirəm. Bu dəfə nə deyirəm? Home render olundu deyirəm. Bax, burada bax, hələ də yazıram. Əli yazanda hər dəfə render olanda qabağına bax, 3 çıxır. Görürsən? Əliyev, görürsən? Hər dəfə render olanda çıxır, düzdür? Amma mən istəyirəm ki, bir dəfə render olanda düşsün, daha düşməsin. Tamam mı? Yəni ilk dəfə açılanda olsun. Bu adətən harda istifadə olunur? Yadıva gəlir, sə komponent ilk açılanda deyirdim, get axios-dan datanı çək gətir, sonradan heç nə eləmə. Bildin mi? Bunu yadıva gəlir, bəli. Axios-da iş görürdük. Bax, əgər bir dəfə, yəni ilk renderdə, yalnız birinci renderdə işə düşməsini istəyirəmsə, bax, bura bir dənə boş array qoyuram. Vergül ikinci argument olaraq boş array göndərirəm. Səhifəni refresh eləyirəm. Səhifəni bir dənə refresh elədim, sıfırdan başlasın. Home render olanda çıxdı, düzdürmü? Yazıram bura indi, bax, Əli, Əliyev. Gör hələ, Əliyev, Əli yazanda state dəyişdisə, burada ekran çıxdısa, home render olunub deməkdir, düzdürmü? Doğrudur. Home render olunub, amma use effect-in içi işə düşmədi. Düzdürmü? Bu nə deməkdir? O deməkdir ki, yalnız ilk renderdə işə düşür. İlk render ancaq birinci, birinci render olandı. State elə bir növ. İndi mən burada hətta deyə bilərdim ki, get axios-dan datanı çək gətir mənə və yaxud da başqa-başqa işlər gör də. Aydındır. Aydın, hə, bildim. Sən şey deyib ki, biraz da funksiyanı idarə edirsən də. Komponenti idarə edir. İşte elə bir komponenti özünün necə aparmasını idarə edir iş komponenti. Başa düşdün mü? Bu arada bəli. Bu nə sözüm? Yox, elə bil ki bu effekt biraz da şey müqayisə edirəm mən şeyini. Nə ilə? Adı nədir? JavaScript-in bu olanda məsələn necə dəyişir falan. O avtomatik elə fikirləşirəm. Məsələn hələ də React-in şeyində qalmışdı. Amma bir oturuşur. Aslında çox asanlaşdırıblar. Yəni JavaScript bunu öyrəndən sonra JavaScript yazmaq istəmirsən. Məsələ odur. Bunu anladın mı? Bu hansı hallarda işləyir? İlk boş array qoyur. Bunun səbəbi var. Boş array qoyanda ilk renderdə işləyir. İlk render. Render olduqda. İlk render olduqda işə düşür. Tamam mı? Bu isə bütün renderlərdə, bütün renderlərdə işə düşür. Aydındır mı? Bu bütün renderlərdə işə düşür. Bu isə ilk render olanda işə düşür. Aydındır? Sual var bura nəsə? Yəni komponent ilk açılanda işə düşür də, tamam mı? İndi bunun bir də üçüncü halı var. Bunu alırıq, aşağıya atırıq, yuxarıya. Bunun üçüncü halı üçün bir dənə belə bir şey yazırıq. Üçüncü halını yazmamışdan qabaq, birinci bütün renderləri işə salın, aktiv eləyim. Bir məsələni göstərim. Burada mənim iki dənə state-im var. Birinci, ilk açılanda home render olundu dedi. Düzdür mü? Çünki use effect ilk açılanda işə düşdü də, düzdür? Aydındır mı? İndi ikinci məsələni sənin üçün izah edirəm. Burada iki dənə state-im var, düzdür? İki state-im varsa, deməli, sə komponenti render edə biləcək iki dənə dəyişənim var da. Müəllifin qiymətdə dəyişsə komponent render olacaq. Hansı ki, bura yazıram, Əliyev, Əli. Düzdür mü? Aysa, ha. Müəllifin qiymətdə dəyişdi, 10 dəfə render oldu. Düzdür? Aha. İndi ikinci state-im hansıdır? Saydır da, düzdür mü? Say dəyişəndə də use effect işə düşməli də, düzdür? Bax, artıram, görsən. Home render oldu. Görsən, hələ də deyir. Azaldıram, home render oldu deyir. Doğrudur. Tamam. Sual var nəsə? Yəni, iki dənə. Komponenti render edə bilən iki dənə funksiya var. Amma mən istəyirəm ki, yalnız müəllifin qiyməti dəyişəndə bunun içərisindəki əməliyyatlar icra olunsun.
Tamam mı? İndi bunu necə eləyəcəm? Yalnız müəllifin qiyməti dəyişəndə icra olunsun istəyirəmsə, boş ərray demiş, nə bayaqları? Ha, bu boş ərrayın yerinə müəllif eləməyək ki, sayın qiyməti dəyişəndə eləyək. Tamam mı? Say yazıram. Boş ərrayın yerinə yazıram say. Okey? Bax, bayaqları boş ərray idi. İndi say yazdım. Refresh eləyirəm. Yəni, bu ərrayın içərisində, yəni, nədən asıllığını göstərsən? Bəli, deyirəm ki, say dəyişəndə yalnız. Bax, başlanğızda bir dəfə render oldu. Okey, başlanğız okeydir. Də? Yəni, başlanğızda işlədi. Düzdür mü? İndi bax, adı dəyişirəm. Əliyev, Əli. Render yazıldı mı? Yox. İndi bax. İndi bax bura. Plus, görürsən, home render olanda, amma plusu vuranda render olur. Düzdür mü? Yəni, sayın qiyməti dəyişəndə, okey, işləyir use effect. Tamam mı? Amma ki, nədir? Müəllifin qiyməti dəyişəndə işləmir. Bu nə deməkdir? Artıq say dəyişdikcə, mən ucə başlayıram, bir növ saya nəzarət funksiyası yaza bilərəm. Misal üçün, sayı mənfiyə getməməyə qoya bilərəm. Birinci bunu anladın mı? Birinci bunu anladın mı? Yox, anladım. İndicə belə bir şey deyir. Bak, bura mən bir dənə bir şey yazıram. Deyirəm ki, sayı mənfiyə qoymamaq üçün burada bir dənə mesaj verəcəm. Deyə yazıram, if say kiçikdirsə sıfırdan, kiçikdirsə sıfırdan, yazsın bura, konsol eləməsin elə, set say eləsin, say eləsin və yazsın ki, say plus 1. Aydındır. Yəni, sıfırdan kiçik olduğu anda sayı ücə qaytarsın əvvəlki yerinə. Aydındır. Başa düşdün mü? Ya da ki, say plus plus. Plus plus say. Plus plus say yazıq. Ən yaxşısı belə. Yəni, sayı deyirəm ki, əgər say mənfiyə düşdüyü anda sayı bir vahid artır. Tamam? Okey mi? Gəl refresh eləyək. Bu bayaq yazdığımız funksiya deyil. Yox, bayaq yazdığımız funksiya. Bu use effectdir. Bu use, set say deyirsən. Set say, sayın state-in dəyişən də bu arada bunu da burada set say yazmalıyım. Yox, ben demək istəmirdim. O bayaq funksiyalar izah edəndə bir dənə funksiya izah elədini. Hansı? Elə bir kez yazdım. Rekursiv? Yox, rekursiv deyil. Yox, rekursiv deyil. Use effect öz-özünü çağırsaydı rekursiv olardı. Amma bu öz-özünü çağırmayı baxa. Use effect-in içərisində set say çağırılıb. Başa düşdün mü? Aydındır. İndi bax, sayı artırıram. 2, 3, 4, 5, tamam mı? İndi bax, azaldıram. 3, 2, 1, 0. Bax, bir dənə də azaltdım. Bax, mənfiyə düşən kimi avtomatik onu qaytarır 0-a. Görürsən, mənfiyə düşmək icazə vermir. Görürsən mi? Anladın? Görürsən, mənfiyə düşmək icazə vermir. Görürsən? Nə ilə elədim bunu? Sayın use effectinə dedim ki, əgər say 0-dan kiçikdirsə, set say plus bərabərdir sayın özünə də. Yəni, sayın elə bir qiyməti mənfi 1-ə düşübsə, onu qaytar təzədən 0-ə elə. Aydın oldu mu? Sual var nəsə? Yəni, bura biraz bir şey olur, qarışır. Niyə qarışsın ki? Yox, burada qarışan nədir ki? Bax, dedim ki, sayın qiyməti dəyişəndə use effecti işə sal. Aydın mı? Və gəl burada, konsola render olundu dedikdən sonra, bura bir dənə nəzarət mexanizmi qoyur. Axı, bu funksiya işə düşəcək, düzdür mü? Funksiya işə düşəndə gələcək yoxlayacaq. Əgər sayın qiyməti 0 olubsa, 0-dan kiçik olubsa, deyəcək ki, onu bir vahid artır. Yəni, burada qarışacaq heç nə yoxdur ki, çox sadə bir şeydir də. Səsim gəlirmi? Alo. Hərfi tərcümə. Redaxın hərbi tərifi tərcüməsini verirəm. Redax, səsim gəlirmi? Alo, səsim gəlir. Redaxın ki, hərfi tərcüməsini verək. Redaxa amma ətraflı yazıb izah eləməyək. Çünki yazıb izah eləsə, üyə state-lər də dağılacaq. State-i anlamısan? Anladım yəni. Bu dərsini amma oturuşmalıdır. Oturuşması üçün də redaxa girməməliyik biz. Redaxa girsə, üyə qarışacaq. Redaxın sadə izahını istəyirsən, verim. Bax, redaxın sadə izahını verim. Bax, bir dənə bir şey deyim. Buradakı, bax, burada say filan təyin eləmişik biz. Bax, burada say, sonra müəllif adı filan. Bunlar yalnız home komponentin içərisində keçərlidir, düzdür.
Home-un içində keçərlidir, düzdür. Bizim bir dənə də əlavə olaraq burada da bir dənə komponentimiz var. Müəllif adı mən istəyirəm həm home-da görsənsin, həm də bu komponentin içində görsənsin. Aydındır mı? Belə olan halda, bu axı home komponentin içərisində yazılıbsa, bu bunu görə bilməsi ki, lokaldır da, düzdür mü? Redux nə edir? Həmin o müəllifi elə bir qlobala çıxardır, qoyur. Bilsən nəyə bənzəyir? Let bir də ki, var kimi. Aydındır mı? Aralarındakı fərq budur. Elə bir adi state, letdir, yalnız öz blokları içində keçərlidir. Var isə nədir? Umumidir, hər tərəfdən görülə bilər. Redaksi soruşan olsa, sadə desən ki, let və var ara. Budur. Yalnız state anlayıbsansa, bax necə, var anlamışdın, düzdür mü? Leti necə asanlıqla anladın? Düzdür. Çünki varı sən bilirdin, nədir? Function içində keçərlidir. Letə də dedi ki, artıq function içində yox, blokun içində keçərlidir. Redux da belədir. State bunun içərisində keçərli olduğu halda, yəni həmin o müəllifi və yaxud da anı burada təyin eləmişik, burada ekrana yazdıra bilmirik axı, düzdür. Çünki nəyə görə bu bunun içində keçərlidir. Redux nə edir? Bu anı həm də bunun içində keçərli eləyir. Bunun Angularda da qarşılıqlı scope və root scope kimidir. Burada da qarşılığı deməli nədir? Redux, yəni və yaxud da Context API və yaxud da MobX fərqi yoxdur. Global state-dir də. Və yaxud da state-lər kimdir. Bu arada context, use context-lər vasitəsilə bunları bir-birinə keçirtmək olur. Və buradan bura. Yəni Redux-a alternativ olaraq biz use context hook-unu göstərə bilərik. Amma o işə yavaş-yavaş mürəkkəbləşir. Məncə use effect-i və state-ləri deyib yekunlaşdırmaq lazımdır. Mən elə bunları onlara izah edəsəm bastırdım. Yəni bayağı bu günlər ərzində biz funksiyalarla bir yerdə funksiyaların tipləri, konstantları izah elədik. Filtrləri izah elədi. Yəni bunları və üstə ya use effect və use state izah anlamısansa, bu şey demək olar ki, böyük bir şey. Amma deyəsən sabah getmirəm. Niyə? Çünki bir dənə özüm üstündən keçib özüm bir dənə yazmamış. Mən şey deyə bilmirəm. Oturmur məndə. Tamam, olar. Sabah zaten bayramdır demək olar ki, inanmıram belə o hava havada olalar. Onun üçün məncə belə deyək də. Amma sabah bir dənə rekordu saxlayaq.